gördüyü hər kəsi, dəyərli izləyicilər, dəyərli dostlar. Növbəti bir bizim yeni YouTube abunəçimiz bizim Moskva şəhərində videolarımıza baxaraq, bizim videoları bəyənərək və bizim həmin avtomobili təmin etdiyimizi görüb, bizi axtarıb, bizim avtoservisə gəlmişdir. Moskva şəhərində Megasto Auto Kursk küçəsində. Deməli, avtomobildə olan nasazlıq yanacaq sərfiyyatıdır. Avtomobil Skoda Octavia-dır. Avtomobilin yanacaq sərfiyyatı var və yanacağı yerində durarkən deməli 12-13 litri görsədir. Trasta isə 9-10 litrə fərq edir. Dediyinə görə avtomobildə belə bir nasazlıq olmamışdır. Burada pompanı dəyişiblər, termostatı dəyişiblər. Termostat dəyişəndən sonra belə bir nasazlıq baş verib. Və bu günləri mən sizlərə göstərəcəm ki, bu avtomobildə yanacaq sərfiyyətinə səbəb olan hissələri, hansı hissələri yoxlamaq lazımdır. Videomuza keçməzdən əvvəl xahiş edərim ki, kanalımıza abunə olasınız, videolarımızı bəyənəsiniz, sosial şəbəkələrdə paylaşasınız. Hətta bu videonun linkini dostunuza da göndərəsiniz ki, onlara da belə bir nasazlıq olsa, baxsın, mariflənsinlər. Sözə gedən avtomobilimiz budur, Skoda Octavia, hansı ki, mən artıq bəzi hissələri sökmüşəm və nələr yoxlayacaq, burada onları sizə göstərəcəm. Deməli, avtomobildə farsunkalar avtomobilin sahibinin dediyinə görə çoxdan da əri vurulmayıbdır. Gördüyünüz kimi, farsunkalar bərbat haldadır. Hətta demək olar ki, çoxdan da farsunkalar sökülmüyüb. Bildiyimiz kimi, farsunkalar texniki baxış nəzərindən harisa 60 minlən bir çıxarılıb yuyulmalıdır ki, belə problemlə yaranmasın. Hətta burada saniklər quruyub, bu saniklərdən hava çəkən çəkmə ehtimalı var. Biz bunların hamısını indi yuyub, təmizləyib, bərpa edəcəyik. Bu birinci hissə, hansı ki, yanacaq sərfiyyatına səbəb olan hissələrdən biridir. Digər hissə isə, gördüyünüz kimi burada, hansı ki, bizim belə bir videolarımız var kanallarda, dizel avtomobillərinə aid. Gördüyünüz kimi burada kollektorun içi, deməli, burada qaralıb, benzin avtomobillərində bu elə də bir fərq etmir, amma biz buradan nəticə götürürük ki, avtomobilin yanma, avtomobildə burada yanma prosesi düzgün getmir. Hansı ki, bura yağ buxarı gəlib çıxır və benzin buxarı gəlib çıxır. Öncə mənə YouTube-dan bizim videolarımıza baxaraq bu abunəçimiz belə müraciət etmişdir ki, burada bakın ventilasiya klapanı aşıbqa verir, səhv verir. P0044 belə bir səhv verirdi və sonra bizim köməkliyimizlə bu həmən bunu düzəltdi. Yəni WhatsApp vasitəsilə bizə sual verərək bunu düzəltdi. Amma bu işləri özü görə bilmədiyinə görə bizim yanımıza gəlib bizə müraciət etmişdir ki, bunu biz bərpa edək. Hal-hazırda biz bu hissələri düzəldirik və yoxlayırıq burada. Bunların hamısı texniki baxış nəzərindən yoxlamalardır. Biz burada avtomobildə kompresiyanı yoxlayacağıq. Bu şamların burada visokovoltlu provadalar var, yəni yüksək gərginlik altında olan provadalar var. Bunların içlərini yoxlayacaq ki, burada tok dağıtma ehtimalı var mı, yoxdur mu? Hansı ki, gəlin indi bir yerdə baxalım sizinlə. Baxın, deməli, bunların içində qara xətt olmalıdır ki, əgər tok dağıdan hissəsi varsa da, bu da qara xətlər olmalıdır. Əgər yoxsa da, müştirilər yararlı sayılır. Hamısına bir-bir baxaq. Bir dənəsində sağ tərəfdə acıca saralma gedibdir. Onu elə də qorxusu yoxdur. Yəni o tok dağıtma ehtimalı o qara olmalıdır. Digərinə baxalım. Onun da içəri tərəfində saralmalar gedib. Amma bu normalda olmamalıdır belə şeylər ki, yəni hər bir hissədən az-az problemlər yaranıb və yanacaq sərfiyyəti burada çoxalır. Yanacaq sərfiyyətinin çoxalma səbəbi isə silindrin başında yanacağın düzgün yanmamasıdır. Yanacaq düzgün alışmayanda silindrin başında çiğ olaraq səs boğucudan xaric edilir. Burada avtomobildə bu yeger sistemi var. Hansı ki yeger sistemi gördüyünüz kimi arxa tərəfdə orada da yan yörəsindən yağ axıdıb. Çox güman ki, içi də bərbat gündədir. Biz onları da açıb indi hamısını təmizləyib, yuyub təmizləyib yerinə qoyacaq. Burada biz yoxlayacağımız işlər bu, yəni yanacaq sərfiyyətinə dəxli olmayan bir işdir. Avtomobilin sahibinin istədiyinə görə eləyəcəyik bunu. Yanacağın bakdan gələn təzyiqini yoxlayacaq.
mühərrikdə olan kompresiyanı yoxlayacağıq hamısını bir-bir. Forsunkaları yuyub təmizləyəcəyik və yegəri təmizləyəcəyik. Yəni yaradaq sərfədən səbəb olan işlərdən bir qismi bunlardır. Digər qismi isə hansı ki, vazdıxəmər deyirik biz buna. Map sensor vazdıxəmərdir və avtomobilin sahibinin xahişi ilə biz zastonkanı da təmizləyəcəyik. Çünki abrotda arca oynama var. Bunların hamısını bir-bir zahla sizə göstərib, hamısını bir-bir təqdim edəcəm ki, necə təmizlənir, necə yoxlanılır. Да. В чем была суть? То есть, когда утром завожу Шкода Октавия Топио 2007 года, когда завожу и еду, то есть на холодный двигатель, он мне на приборе показывает 99,9, а потом через 3-4 километра он спадает, показывает 13-15 литров жрет, а потом на трассе жрет 6,4. Здесь что-то не так. Думаю. Я просто переводить буду на азербайджанский. Я надеюсь, что я сделаю, бу, ханзыкин, сейчас автомобиль ходлянда, у лабасин кимсер устунда был, он был меня сумнири. Сейчас я еще салон автомобиля 9-9 ярым görsədir, birden kalkıp 13-ə, ханзыкин трасса сюрем, sonra yavaş yavaş inmeye başlıyor, nasıl problem? Ханзыкин кимсер янына апарам, başqa sulan yanına aparım, hamı diagnostik edir, kompüter salır və deyir ki, heç bir problem yoxdur. Hansı ki, siz dəfələrlə mənə sual verirsiniz ki, usta, apardım hansısa da bir ustanın yanına, usta dedi ki, heç bir problem yoxdur, kompüterə saldı, dərdi yoxdur, geç sür, normal işləyir. Hansı ki, bu Niyazda bu da, Niyazda da deyə bilər ki, sizin avtomobildə heç bir problem yoxdur, geç sür, diagnostik kompüterə salıblar, diagnostik edirlər ki, bir problem yoxdur, gedin sürün, normaldır. Hal-hazırda gördüyünüz kimi videonun əvvəlində mən çəkdim, göstərdim, problemlər var və biz bu problemləri bərpa eləməyə çalışacağıq. Yəni, situasiya budur ki, indi bu Azərbaycanda bilmirəm, Rusunda danışır, mən sizə tərcümə edəm. Çünki panimayam. Də, panimayam işte. Müslümanım. Rus? Də, Rus. Vot çom, u minə za 5 let vladəni etə maşını, u minə maksimum zimoy jirala 10, maksimum 10. А сейчас больше жрет, он 13. Чем я уменьшаю скорость, то есть на холостых, он поднимается все выше и выше. Я же вижу на приборе. А раньше такого не было. Он на холостом он просто стоял. Все время, да? Вот возникает проблема, то, что на холостом. На холостом и на этом, на холодном двигателе. На сутра, который заводит. Да. И а все. То, что вот на трассе нет. То, что на трассе нормально все работает. 6,4, там. Это же вообще отлично. Нет, это даже может датчик там обманут. Датчик. То, что я вот как бы приехал, там я рассказал, там то, что вот происходит, да. То, что мы сейчас это делаем, это ТО, там должен это все делаться. Там форсунки, там то, что я сейчас покажу, там грязные. Я снимал тоже, вот, чтобы люди посмотрели. Форсунки там грязные вообще. Там то, что спарение масла туда попадает в коллектор тоже. То же самое влияет. Ну, подумать так, вот машина работает, туда попадает пар масла в коллектор. Если туда пар масла попадает, смешивается с бензином, а он не может дожигаться до конца. Сыра выходит с глючителя. Вот такой проблем возникает, потом начинает расход на холостом. Когда вы сильно едете, нагревается сильно, компрессор там создается побольше, и тогда вот от силы он дожигается, бензин. Тогда расход уменьшивается. Вот такая у вас проблема. Да, да, проблема. Сейчас мы то, что мы договорились, там сейчас это я все буду делать, там форсунку почистим. Дальше будем вот сам компрессор мерить, там сколько у вас компрессор, там как это, чтобы не было как на Туареге. Может действительно еще продуть этот? Вентиляцию бака? Ну да, вентиляцию тоже бак тоже продуем. Нет, там он запах идет, он оттуда всасывает. Там нормально. Но он все равно продуем, ничего страшного. Егер с ним посмотрим. Если он закрылся, мы его вообще будем заблокировать. Закрыть там, чтобы не работало. Тоже вот оттуда спарение масла должен идти. Должен идти. Потому что не спарение масла, там это. Газ, который отработанный газ, там может попасть обратно в камеру сгорания. Ну, сырый.
Сейчас чай попили, сам пойдем, начнем, посмотрим, как делать. Надеюсь, будет нормально. Да, будет. Сейчас хочешь, пойдем тебя покажу, потом пойдем смотреть отсюда. Әзбәзлер, гедек артык автомобиле башлыйық işlemeye. Автомобиле sahibinden de biraz müsabık aldı. Ахырады yine de bizim hakkımızda bu fikirlerini diyecekler. Вот видите, Нияз. Даже там... Ее ни разу не снимали. Да, да. Вот уплотнитель даже тоже засохшие они. Их надо поменять. Есть у вас? Да, есть. Да. Все. Просто тоже может воздух всасывать оттуда. Тоже влияет на расход бензина. Если там воздух всасывает. Я думаю, сейчас проверим. И здесь смотри. Видишь, что там? Который там от масла, который они вот, вот, набрался, да. Там это. Значит, первый цилиндр. Вот. И все, вот, смотри, здесь даже побольше, этот... здесь побольше даже, там концерт отсюда вообще больше. Отсюда идет, да, это? Да, отсюда, видишь, масло здесь, У вас там, скорее всего, еще здесь маслоотделительная система неправильно работает. Это, вот это? Это мембран. А? Да, это мембран, тут неправильно работает, это мембран, который стоит у вас вот внизу, вот она. А ее чистить никак? Нет, чисто-то ничего не поможет, там все равно масло. Менять надо? Там внутри стоит клапан, который он отделяет масло с этого. Ну я понял. Ну как это, газа. Здесь даже форсунки, там даже, наверное, вообще не чистые здесь, да. Не трогали. Ему сейчас скажу. Состояние там 11 видно. Лет в машине. Я еще вам буду знать, что делать. Здесь химический двигатель сделаю. Вот. То, что вот масло все промою, чищу. Блин, то, что наш подписчик, да, вот, это у нас на нашим подписчикам все это бесплатно. Вот отмываем там чистым, чистенько сдаю. Спасибо. Да. За это спасибо. Ну, все, теперь сейчас начнем делать. Ты можешь да, опять идти туда, посидеть. Все, и мы все начнем будет. Все почистить, сделать. Хорошо. Аздазер, форсункалары. Üst başına yani çöl tarafını hemen benzinle yudum temizledim ki aparatımızın trenzesi bir tökülmesin. İndi ise stent eləmək istəyirəm. Fasunkaları yani ultrasesli bandada yumamış. Görək bunda fasunkalarda problem var imiş mi yoksa yok mu? Bu anda demək olar ki yani yüksek tercikte, yüksek aparatta problem yoktur. Boşaldık. Hansı ki yüksek aparatta bu avtomobilde bir problem olmurdu. Bayağı avtomobilin sahibinin dediğine göre de. İndi ise biz indi halastoy kodu yoklayacağız. Demek ki halastoy kod yeni menüsüne koyduk ve startı basırız. Böyle. Döktür, gaz bağlıyor. Artık ki kifayetdir, dayandıraq. Baxaq görək, farsunqalarda fərq necədir? Elə bir güclü fərq yoxdur, deməli, ikinci, üçüncü farsunka biraz artıqdır, digərləri isə normaldadır. Farsunkaları yenə də yuvarlayacaq ultrasəsli vannada yerinə bağlayaq, digər nasazlıqlara baxacaq. Artıq farsunkalarımız stendə oldu, əmin olduq ki, farsunkalarda problemi yoxdur, amma yenə də çıxartmışkən ultrasəsli vannada yub təmizləyəcək. Bəzər artıq farsunkalar yuyuldu, farsunkalar çıxartdıq. Hansı ki, stenddə yoxlanmışdıq ki, demək olar ki, yenə bir fərq yox idi, amma gördüyünüz kimi, buradakı mayi, burada tökülən mayi tam şəffaf ağdır. Gördüyünüz kimi, burada sapsar saralıb. Yəni, bunun içində olan, hansı ki, benzin
yanacağın o plyonka deyirlər, o plyonka üçün divara yapışan əplər hamısı çıxdı. Az miqdarda da olsa çək çıxdı içindən, təmizləndi. İndi fasunkuları yerinə bağlayaq. Digər hissəmizi yoxlayacaq, indi kompresanı yoxlayacaq. İndi isə kompresanı yoxluyuruq. Davay, kompresanı. Deməli, kompres burada 12-dir, birinci silindirdə. İkinci silindir yoxluyuruq, indi əzizləyəcəklər. Davay. İkinci silindirdə 12-dir. Üçüncü silindir yoxluyuruq. Никто. Там еще раз. Еще раз? Да, еще. Третий цилиндр дест поднялся. Gördüğünüz gibi azizler, üçüncü silindir zorla zora 11 yarım kalktı. Yani o birileri farkına bakarken o birisi tez kalktı 12'ye ama bu ondan 11 yarıma zorla zora qalxdı. Yəni burada silindirdə, üçüncü silindirdə problem var. Dördüncü silindir yoxluyuruq. Baba kurti. Dördüncü silindir, üçüncü silindirə baxarkən, yəni fərqində biraz normaldır, amma bu da zəifdir. Deməli, bu avtomobildə birinci, ikinci silindir tam normal işləyir, üçüncü silindir zəifdir, dördüncü silindir isə üçüncü silindirə baxanda biraz normal işləyir. İki silindirdə problem çıxdı burada, yəni təzik tam istədiyimiz kimi qalxmadı, yəni birinci fırlamada dərhal 12-yə qalxmalıydı. Gördüyünüz kimi, üçüncü silindirdə zorla, ikinci dəfədən sonra zorla qalxdı, dördüncü silindirdə isə biraz ondan fərqli olaraq yenə də qalxdı, qalxmağın 12, amma zəif qalxdı. Yəni orada kompres demək olar ki, orada buraxma ehtimalı var. Klapanların oturan hissələrində, yəni o qnezdo deyirlər, qnezdoya tam oturmur, ona görə də klapan orada havanın kompresi buraxır. Ona görə də bu avtomobildə diskomfort yaranır. Plus, yəni bunların hamısı hissə-hissə, bunların hamısı problem yaradır. Deməli, farsunkalarda gördüyünüz kimi orada ikisində cüzi problem, cüzi nasazlıq var idi, iki silindirdə nasazlıq, bura yağ gəlib çıxmağı, bunların hamısı üstə yığılanda gəlib benzin yanacağı sərfiyyətinə çıxardır. Kompresimizi yoxladıq, indi farsunkaları da hamısını yerinə bağlayaq. Hətta biz bunları bu hissələrdə, abunəçimiz olduğuna görə bu hissələrdə tərtəmiz, yuv təmizləyəcəyik. Onsuz da bütün hamısını yuv təmizləyirik, amma yenə də bunu ximikatla təmizləyəcəyik, təmizləyik hamısını. Fasunkaları bağlayaq, digər işlərimiz, deməli növbəti işimiz yigəri çıxartmaqdır, yigəri çıxarıb təmizləyəcəyik indi. Əzizləyicilər, artıq gördüyünüz kimi mühərrikin ətrafını yuduq təmizlədik, tərtəmiz oldu. Kollektorumuzun içini təmizlədik, həmən hissəni çəkmədim, bayaq biraz əlimdə işlərim çox idi deyə. İndi axşamdır, boşluqdur, çəkdim bu hissəni də, göstərdim sizə. Hal-hazırda, deməli, zaslonkanı yuduq təmizlədik, gördüyünüz kimi tərtəmizdir. Yigəri çıxartmışıq, indi sizə yigəri göstərmək istəyirəm, görün onun içindən nələr çıxır indi. Gördüyünüz kimi yigərdir. Yigərin içində xüsusi bizim o Superman dərmanından tökmüşük, hazırlamışıq bir bakalım içində, beləcə. Yigərin bölümdə vakumlu klapandı, hansı ki burada da həmən proseslər gedir. Burada da həmən dərmanı tökmüşük içində, görün necə qaynalıb tökür. İçində olan bütün çirki hamısını qaynanıb çıxardır. Yigəri də bağlayıq üstünə, bayaq odlamışdıq. Hətta avtomobilin sahibinin xoşuna gəldi ki, yəni soyuq-soyuq düşəndə problem yaranırdı. İndi yenə də yigəri təmizləyib bağlayıq üstünə görək nə effekt verir. Əzizləyicilər, gördüyünüz kimi artıq mühərriki qutardıq, hamısını yoxladıq. Yigəri də yuduq. Və indi biz burada mühərriki həmçək kimi burada müştərimizə pulsuz təmizləyirik. Bezplatna çizqəz deyəsə onaz. Dərmanı vurmuşuq, mat mühərriki yuvandan sonra indi qurulur.
Əziz izləyicilərimiz, artıq avtomobilimiz hazırdır. Hər şey normal işləyir. Problem yoxdur. Rastor artıq kriboda götürdü ki, normaldır. Hətta maşını deməli soyuq-soyuq işə salanda periboy verirdi, trahit edirdi, yoxlanırdı. Gördüyünüz kimi, avtomobilin tüm hissələrimizi təmizlədik, yüzdür, düzəltdik. Mühəriki də bu formada bizim abunəsimizdə hədiyə var. Qaraqdı, yüzdür, tərtəmiz, hansı ki, bunu Azərbaycanda 80 manat edirlər. Bunu bir kursuz, tərtəmiz, yüzdür, hər yerini bir kimi təmizlədik, görəcək. Есть русский фактически наш это смотрит, смотрите то, что вот мы чистили нашим практическим, это все это бесплатно делается. После ремонта я сами руста вам делаю бесплатно вот такой очистки химического двигателя бесплатно абсолютно. Автомобиль такой грязный. Əziz izləyicilər, artıq gördüyünüz kimi bu avtomobili də bu formada başa çatdırdıq. Avtomobilin hər bir hissəsini təmir etdik, düzəltdik. Bizim hansı ki abunəçimiz Niyaz Qırğızstandandır. İndi o söyləyəcək ki, rus dilində necə bizi tapıb, mən sizə tərcümə edib deyəcəyim. Пожалуйста, я скажи, как это все. Ну что, как я нашел сперва? Вот у меня машина 2 недели травила. То есть обороты плавали, утром много жрала, аж 99,9 жрала утром. Потом постепенно на 13 уходила. На трассе нормально, 6,5. Но что-то мне не нравится. Вот, если поехал в одну диагностику, там мне сказали, все нормально. Поехал в другую диагностику, поменяли свечи, поменяли фильтра, все нормально. Но говорят, там все нормально, но мне не нравится, потому что он очень много жрет. Я потом искал по форумам, нашел в Ютубе Самир Уста. Там посмотрел, он и двигатель моет, и все делает, все отлично, дай попробую. Позвонил, приехал. Еле-еле попал сюда. Да, еле-еле попал. Пока звонил, много было у них это, машин, и в итоге попал. Попал, вот. Он мне все вычистил, даже все, я не понимаю, он почистил ЭГР, он почистил дроссельную заслонку, он почистил, как там вот это? Коллектор. Коллектор, да. Вот эти, форсунки. Форсунки, да. Там еще что там, что-то? Продули там. Продули, вентиляционные отверстия. Вентиляция бака, да. Короче, все сделали, короче, мне очень понравилось. Вроде отлично, как так что приезжайте. Не зря подписывался, да? Да, не зря подписался. Да. Все приезжайте сюда, я думаю, не пожалеете. Отвечаю. Ну да, пока люди, знаешь, там смотрят там некоторые видеоролики, там думают, что вот типа себе клиент набирает. Не. Вот человек приехал, пока не приехал, не знал, что здесь происходит. Пока до этого ему. Сколько там диагностика заходил, там что тебе говорят, сам говорит. Они мне сказали, что машина идеально работает. Идеально работает. Проблем нету. Я утром включаю, проблемы начинаются с утра в холодном двигателе. В холодном двигателе все проблемы начинаются. Травил, все. А сейчас все нормально, отлично. Даже не травит. Ну попробуй поехать. Я имею в виду то, что диагностики тебе сказали. Просто у меня каналы там иногда тоже вопросы задают, там мои, да, вот. Говорят там, Самир, что там у меня там есть проблема, жрет бензин, расход больше. Что они сказали, иногда, да, диагностика? Да, иногда троит, и они говорят, что вот мы, короче, едем диагностику, там ошибки не показывает. Да, они говорят, ошибки не показывают, да. У тебя все параметры отличные. Оказался там столько ошибок, да? Столько проблем, да. Я не знаю, все столько почистить проблем, надо, да. Было. Все почистили. Сейчас я буду переводить, там, что они некоторые не понимают. Əziz izləyicilər, indi mən Niyazın dediklərini sizə tərcümə edirəm, hansı ki, rus dilində bilməyən abunəçilərimiz üçün. Deməli, Niyazın söylətiləri budur ki, hansı ki, bizim kanalımızı avtomobildə yaranan kod aşıbqanı yazaraq axtarıb tapmışdır. Hansı ki, mənim belə bir avtomobil bizim kanalımızda var. P0044 həmin aşıbqa ilə bizim kanalı tapmışdır və oradan mənə zəng
WhatsApp-la mənə yazdı ki, mənim avtomobilimdə problem var. Hətta bizim kanal, həmin kanal video Azərbaycan dilindədir. Baxı-baxıra kimi sonra mənə yazdı rus dilində, mən cavab verdim buna. Harasa bu 10 gün çəkdi bura gəlib çıxmağı, çünki mənim vaxtım yox idi deyə. Axırı bu günləri bunu qəbul edə bildim, bu niyazı. Deyir ki, 4-5 servisə getmişəm, diaqnoz qələt demişəm. Hansı ki, siz mənə suallar verirsiniz ki, Samim Usta, avtomobilində problem var. Amma gedirəm diaqnoz qələnlər, heç bir aşıbqa tapırlar, heç bir səhv tapırlar. Mən buradan, yəni rəylərdə hər kəsə bunu açıq aydın deyə bilmirəm. Bunu video vasitəsilə sizə deyirəm ki, yəni diaqnoz qələ edirsiniz, aşıbqa yoxdur, səhv yoxdur. Yəni heç bir problem yoxdur. Hətta biz, mən bu avtomobili diaqnoz qələ eləmədim, kompüterdə salmadım. Da, o diaqnoz qələ edə alalım. Da, prosta tak. Он узнал, вот потрогал двигатель сверху. Əlimizi qoyduq motorun üstünə. Yəni ki, bir fara özümüzü göstərmək istədik, kompüterisiz düzəltdik bizim bu müştəriyə, həm də abunəsimizə. Deməli, deyirsiniz ki, kompüterə sağlıq problemi yoxdur. Amma gördüyünüz kimi, bu Niyazın avtomobili də problemli idi. Problem deyirdik ki, yoxdur, diagnoz qeyri, aşıbqa yoxdur. Parametrlərini yoxlaya bilmirlər. Mən buradan diagnoz qeyriyənlərə deyirəm ki, mütləq diaqnoz qələnmək istəyirsiniz də normal, profesional diaqnoz qələnmək istəyirsiniz də parametrləri bilməlisiniz. Hər bir avtomobilin, datçikinin öz parametrləri var. O parametrləri dəqiq bilmək lazım ki, hansısa neçə kilo verməlidir, hansısa neçə volt verməlidir, hansısa neçə ohm verməlidir. Bunların hamısını dəqiq bilmək lazımdır. Ona görə də avtomobilin dərdini tapa bilmirlər, amma gördüyünüz kimi bu günlər videoya baxdınız ki, orada burada nə qədər problem var idi, hansı ki bu avtomobillər deyirdilər ki, problemi yoxdur bunun. Problemlər hamısı üzə çıxdı, avtomobil də düzəldi. Abunəçimiz də, müştərimiz də, bizim indi daha müştərimiz oldu bu. Abunəçimiz də, abunəçimiz də artıq məmnundur bizim işlərimizdən və biz burada bu videonu da yekunlaşdırmaq istəyirəm. Gələn videolarımıza qədər kanalımıza kim abunə olmuşsa da abunə olun. Videolarımızdan yararlanın. Videolarımızı bəyəndiniz, videolarınızı like edin, bəyənmədiyinizdə dislike edə bilərsiniz. Videonun altında, alt tərəfində bizim telefon nömrələrimiz var, avtoservisimizin. Biz Moskvada, İrkutski küçəsində, İrkutski küçəsi ev 2, dalan 18-dir, yəni Strayni 18-dir. Rusuna da deyirəm ki, Rusuna baxanlar da bilsinlər. Naş adres Qorod Moskva, ulica İrkutskaya, dom 2, Strayni 18. Bunu deyirəm ki, ona görə ki, Niyaz bizim adresi tapa bilmirdi. Deyir ki, ya пошёл в другую сторону, он туда приехал. В адрес деирем ки. Он мне позвонил, чуть-чуть проехал 100 метров сюда и всё нашёл. Она, оказывается, на пересечении Иркутской и этой. Ну я на всех видео сейчас буду адрес поставить там, ну, картинку, чтобы там все прочитали, если кому-то нужен, пускай переезжает. Если кому кто не может делать, мы всё равно помогаем через WhatsApp, там, ну, пишем там ответы там. Да-да-да. Приезжайте, не пожалеете. Ставьте лайки, подписывайтесь. Лайк мутлак элин. Обязательно. Bu kanal bəyənləsidir, bu kanal 1 milyon abunəçə çatasıdır. Bunu eləmək sizin əlinizdədir. Paylaşın, WhatsApp vasitəsilə bizim bu videonun linkini dostlarınıza göndərin. Onlar da dostlarına göndərsinlər ki, bu kanal abunə sayı çoxalsın, video baxış sayı çoxalsın ki, belə bir kanal Azərbaycanın kanalı dünyada yaşamış olsun. Siz də bundan yararlanın və faydalanın. Hələlik, gələn videolarımıza qədər ayrılmayın bizdən, özünüzə yaxşı baxın. Sağ olun.